İlgar Memmedov. 1970-ci ildə anadan olub. 1993-cü ildə Lomonosov adına Moskva Dövlət Universitetinin tarix fakültəsini və 1997-ci ildə Budapeştdə Mərkəzi Avropa Universitetinin siyasi elmlər fakültəsini bitirib. 1998-2003-cü illərdə Milli İstiqlal Partiyasının sədir müavini kimi çalışıb. 2010-cu ildən Respublikaçı Alternativ Real Hərəkatının həmsədridir. Birincisi, bizə 90-cı illərin məsuliyyətini qoymayın. Biz yeni bir təşkilatıq, yeni bir hərəkatıq. Nə 92-93-də hakimiyyətdə olmuşuq, nə heç bir o 90-cı illərin qatma-qarışıq dövrünün məsuliyyətini daşıyırıq. Onda gənc insanlardıq, gənc hərəkatçıydıq bəzilərimiz. Bəzilərimiz hələ ümumiyyətlə yetkinlik yaşına çatmamışdı. 20 il keçib üstündən və yeni bir nəsil formalaşıb. Biz yeni o nəslin bir hərəkatıyıq. Cümhuriyyətçi hərəkatıq. Bizim də deməli, ideyalarımız 1918-20-ci ildən doğur, 92-93-dən doğmur. Biz sübut eləmək istəyirik ki, siyasi partiya